Salam, hörmətli izləyicilər, hörmətli ictimai könüllü nəzarətçilər. Bildiyiniz kimi bir neçə gün öncə, bundan əvvəl Mişli rayon Göbəkəla kəndində su problemi ilə bağlı mən Atayev maşallah könüllü nəzarətçi olaraq çəkib paylaşmışdım və artıq 2 gündür ki bizim su kanalımıza su gəlib. Kənd cəmaatı öz təsərrüfatında bu sudan səmərəli istifadə elədi və hal-hazırda da edirlər. Çox sağ olsun Mişli rayon İcra Hakimiyyətinin başçısı Elçin müəllim. Elçin müəllim bu məsələləri bilən kimi dərhal öz fikrini bildirdi aidiyyatı təşkilatlara və bizi su ilə təmin etdilər. Hal-hazırda suyumuz boldur. Allah həmişə suyumuzu bol etsin və biz kəndçilər də bu sudan yararlanaq. Ataların bir məsələ var. Su gələn arxa bir də gələr. Çox şükür olsun Allaha ki bizim də arxamıza su gəldi. Və bu günləri bizim kəndimizdə toy bayramdır ki arxamıza su gəlib və biz də bu sudan səmərəli istifadə edirik.